Salam dostlar, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Sizi mətbəxdən salamlayıram. Biraz öncə market alışverişi videosunu çəkmişdim. İndi isə aldıqlarımızı yerləşdirmək istəyirəm. Yerləşdirərkən də dedim ki, video çəkim, həm də soyuducunu silmək istəyirəm. Sonra da kuxnanı düzənləmək istəyirəm. Bir də salonu, yəni toz soranlamaq, buraları yığışdırmaq istəyirəm. Dedim ki, həm də sizə təmizləyərkən, yığışdırarkən, səliqəyə salarkən bir motivasiya olsun. Gəlin, başlayaq. İndi bura qoyum, görsənsin. İlk dəfə video çəkəndə o vaxtı tripodum yox idi. Ona görə çox belə gözəl video alınmamışdı. Biraz qaranlıq idi, həm də işıq da yox idi. İndi ümid edirəm ki, yaxşı bir video çıxar. Bir də bir izləyicimiz mənə sağ olsun xatırlatmışdı. Əslində mən Bakıda ona diqqət edirdim. Burada nəsə yadımdan çıxmışdı. Soyuducu silərkən o videoda söndürməmişdim. Amma ondan sonra diqqət edirəm. İndi də söndürürəm. Soyuducunu söndürürəm. Ondan sonra başlayayım. Burada off olsa da, söndürülsə də işıq yanır. Ona görə yəni bu işığın yanmağı sönməmişlik demək deyil. Şimdi başlayaq. Buraları boşaltmağa başlayaq. Bizim hazırlan. Sıradan öncesi yazılmış ama inşallah sizinki gibi bundan biraz yazılıyor. Düzükler burada karşı oldu. Çünkü isterdik ayrı ayrı organizeler olsun. Ama şimdi bu şekilde olacak.
Size gösterim, soyuducumda bu şekilde oldu. Şimdi bacardığım qədərilə yerləşdirməyə çalışdım. Dünən süt qıraqda qaldı. Bəzi şeyler qaldı qıraqda. Bunları sonra yerləşdirərəm. Çox şey deyil. 2-3 tane şey qaldı qıraqda. Allah herkesin cebine bereket versin. Herkes alabilsin. Böyle bu şekilde. Buzxananı da inşallah başka vaxt temizleyelim. Şimdi yandırım. Yandırabilirim artık. Buranı temizlememişim. Bunu da temizleyeyim. Arka planı görürsünüz. Dəhşətizm. Bu kız ne var? Neyiniyor? Niye bu evi bugüne koyup? Bilmem, nəsə dağıldı ev. Şimdi başlayacağım. İndi gələk əsl məsələyə. Bu evi necə adam eləmək olar? Başlayaq. Birinci qablardan başlayaq. İşimi görərsin. Buradaki qabları yuyum. Daha doğrusu buradaki qabları yerine koyum. Sonra yuyum. Sonra da səliqəyə salaram inşallah.
Dostlar, mətbəxlə salonun təmizliyi bitdi. Ne idi, ne oldu? Bayağı bir dağılmıştı bugün nəsə. Alışverişten sonra. Şimdi bunu bura koydum ama bilirəm ki bu zibir qabının yerini yanında yaxşı değil bunu. Başka yere köçürərəm o. Aslında bunun yeri buradır. Onlara yer kalmadı deyin oraya koydum. Böyle bu şekilde. Şekerle yemeğinden suyunu bu şekilde koydum. Bu da tripod. Videolarımı bundan çekirəm sizin için. Belə dostlar, məndən bu qədər. Artıq təmizlik videosunu da burada yekunlaşdırıram. Ümid edirəm ki, sizin için de motivasiya verici bir video olmuştur. Özünüzə yaxşı baxın. Allah'a emanet olun. Hələlik.